Prezident İlham Əliyev bir qrup hərbi qulluqçunun səfərbərliyi üzrə hərbi xidmətdən tərxiz edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən hərbi xidmətə çağırılmış aşağıdakı kateqoriyadan olan hərbi qulluqçular 2020-ci il dekabrın 2-sindən səfərbərliyi üzrə hərbi xidmətdən tərxiz edilirlər. 1.1 3 və ya daha çox uşağı olan, 1.2 himayəsində 1-ci dərəcə əlilliyi müəyyən edilmiş şəxs olan, 1.3 himayəsində yetkinlik yaşına çatmayan bacısı və ya qardaşı olan, 1.4 ailənin tək övladı olan, 1.5 ataları və ya qardaşları döyüş əməliyyatları, habelə hərbi xidmət üzrə vəzifələrin icrası zamanı həlak olmuş və ya vəfat etmiş. 1.6 döyüş əməliyyatları zamanı yaralanmış, habelə hərbi həkim komissiyaları tərəfindən dinc dövrdə hərbi xidmətə yararsız, müharibə dövründə məhdud yararlı sayılan. 1.7 yaxın qohumları Ermənistan Respublikasının hərbi təxribatları və Azərbaycan Respublikasının ərazilərini atəşə tutması nəticəsində həlak olmuş. 1.8 mülkiyyət və təşkilati hüquqi formasından asılı olmayaraq dövlət qeydiyyatına alınmış, fəaliyyətinə xüsusi razılıq verilmiş və akreditasiya olunmuş təhsil müəssisələrində, eləcə də onların filiallarında, Azərbaycan Milli Elmlər Akademiyasında və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2010-cu il 14 dekabr tarixli 235 nömrəli qərarı ilə təsdiq edilmiş doktoranturaları yaradılan Azərbaycan Respublikasının ali təhsil müəssisələrinin və elmi təşkilatların siyahısında nəzərdə tutulmuş digər elmi təşkilatlarda əyani təhsil alma formasında bakalavriyatda, magistraturada, doktoranturada əsas tibb təhsili və rezidenturada təhsil alan Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.